Ukrayna prezidenti Vladimir Zelenskiyə sui-qəsd cəhdinin qarşısı alınıb. Məlumata görə, Ukraynanın hərbi əks kəşfiyyat xidmətinin əməkdaşları Uşqorod şəhərində Rusiyanın Federal Təhlükəsizlik Xidməti Agentinin başçılıq etdiyi kəşfiyyat diversiya qrupunun üzvlərini saxlayıblar. Qeyd edilir ki, 25 nəfərlik qruplaşmanı Federal Təhlükəsizlik Xidmətinin agenti yaradıb. Onlar silahla və nəqliyyat vasitələri ilə təhciz edilib. Qrup üzvləri Ukrayna prezidentinə sui-qəsd etməyi, Kiyevdə və Ukraynanın digər vilayətlərində təxribat törətməyi planlaşdırıb. Silahları Rusiya qoşunlarının bölgüsü adı altında Kiyevə köçürmək və hökumət məhəlləsində cinayət əməlləri həyata keçirmək planlaşdırılırmış.